Sabirabadda Xalq Yazıçısı Azərbaycan Yazıçılar Birliyinin sədri Anarla görüş keçirilib. Böyük Həyat Məktəbi zəngin yaradıcılıq yolu keçən yazıçının Azərbaycan dilinin, ədəbiyyatının, mədəniyyətinin inkişafında və təbliğində əvəzsiz xidmətlərindən söz açılıb. Onun əsərlərinin xalqımızın mənəviyyatının zənginləşməsində, mədəni inkişafında, milli özünü dərkində mühüm rol oynadığı bildirilib. Oxucuları qarşısında çıxış edən Anar ədəbiyyat, söz, sənət, mədəniyyət haqqında həmçinin əsərləri və yaradıcı ilə bağlı fikirlərini bölüşüb, eləcə də Ulu Öndər Heydər Əliyevlə və Şuşaya səfərləri ilə bağlı xatirələrindən danışılıb.